bizimlə birbaşa bağlantıda politoloq Turab Rzayev olacaqdı və o bizə son günlərdə Gürcüstanda və Ermənistanda baş verən bu narahatlıqlarla bağlı ətraflı məlumat verəcək. Dünyanın öz diqqət mərkəzinə cəlb edibdir Gürcüstanda və Ermənistanda baş verən hadisələr. Xoş gördük, salamlayırıq sizi Turab müəllim. Xoş gördük, hər vaxtınız xeyir. Və düşünürəm ki, Qərbin bu hadisələrin baş verməsində xüsusi rolu var. Və elə istərdim, ilk növbədə biz məhz Ermənistanla başlayaq və Tramp administrasiyasına görə Paşinyan kadr islahatlarına başlayıb. Bilirsiniz, onsuz Ermənistanda belə bir islahatların olacağını təxmin edirdik. Çünki burada iki fərqli faktor var. Bir tərəfdən regionda baş verən hadisələr Ermənistan hakimiyyəti məcbur edir ki, hansısa şəkildə hakimiyyəti yenidən formalaşdırılmaq. Çünki Ermənistan gözləyirdi ki, həm Ermənistan özü qərbə intiqrasiya edə bilir ki, burada alaşmaqda, həm Rusistanda ola bilsin qərbərək bir hakimiyyəti formalaşdırılmaqda, yəni Rusiyanın nəzarəti intiqrasiyyəni yüksək olaraqdaşdırılmaqda. Bu olaraq da, deyək ki, Paşinyan özdə bir növdür ki, ancaq hadisələr gözləndiyinin əksinə oldu. Artıq Paşinyan sevdik ki, Gürcistanda Abşin və Qərbi mövqədə zəifləyir. Azərbaycan Qərbi adlanan açıqda müşahidə qədər dəkliyik baxalıdır. Və belə bir mövqədə Paşinyan təşkilatına burada sırf Qərbərs bir etsə, bu, bunun səhət kariyyatı tam ola bilər. Yəni, Ermənistan artıq istəsə də istəməsə də, Rusiya Cənub Qafqazda artan mövqəyilər və Qərbi zəifləyən mövqəyilər artırmalı olacaq. Buna görə ilk öncə də Paşinyan administrasiyası dəyilir ki, bəzi kadrlar, hansı ki, onlar tamamilə qərbpərəst kadrlardır, bu halda Rusiya əməkdaşının isti baxmadan və Paşinyanın mülki dəyişikliyini etməyəcəklər, onların bir qismi yəni ki, özləri dəfə edəcək, bir qismi də Paşinyan göndərəcək. Yəni, burada Rusiyanın canlı təfərdə güclənməsi və qərbin cürsəs güclənməsi və zəifləməsi faktoru var. Əsas səhərlərdən biri budur. Digər məsələ isə, Rusiyanda baxmaşı olaraq, Paşinyanın köşkəsinin komandası olmuyor, küçə hərəkətində deyək ki, maddi təşkilə bənzər bir həkim hakimiyyəti gəlir və hakimiyyət gəldiyi dövrdə də məsələn bu şəkildə də əvvəllər mövcud olan təqli qanunların, təqli etkinəsi olaraq müqtəqdir alışmıdır. Bunlar TPTS-nin yanı və sərə liberal qadrlarındır və yaxud eyni zamanda Türkiyənin, Sakistiyanın və fəqiyyələrinin özünə aidin şərtlox qara baxımında onu bu məsələn dəstələrdir, penuşlardır və onların qalıqlarıdır. Bunlar məlumuş bir də çalışır və vaxtdaşı olaraq bu kadr islahatları etməyə məcburdur. Çünki həmin bu olan kimə sadiq olduğu sistemə olan münasibəti tam olaraq bəlli deyil. Çox hətta Türkiyənin Pakistanla yenə əlaqə saxlayırlar və yaxud Rusiya ilə birbaşa bağlantılar. Bilər ki, Pakistan özü təhkil hiss eləmir. Çünki vəsəl son cəmi bir neçə ilində Paşinyan dəfələr də fərqli nazirlər dəyişir. Xüsusilə, deyək ki, bir təhkilatı nazirlər dəyişir, daşıqlar dəyişir, qonuqlar dəyişir, həm ki, bunlar ona yolu edilir, həm də ki, Paşinyanla yetişmək bilmir. Yəni, həmin şəxslərin kritik məqamında Paşinyanla yox, deyək ki, müxalifətdə təkcəm köşələn qrupunu dəstək verəcəyini bilmir. Və yaxud, üç qədər məhzunda gəlinəşər və baş gələcəkdə olan zabitlərin, xüsusilə ordu təkimində olan şəxslərin necə bir mövqə tutacağını bilmir. Buna görə bir tərəfdən özünə qarın qalmaq üçün özünə yaxın qazlar hakimiyyəni gətirir və bu vaxtdaşı ola bilir. Çünki komanda Türk köşkünün deyəkli gibi tutduğu olmuyor. Paşinyan kütlü partiyası yok. Deyək partiyası bitsin veya başka bir institusional bir yoktu. Sadece Küşe'den deyək hakim gelin Küşe'si. Diğer taraftan da bilim gibi Cənub Afrika yaranmış bilim görsəti reallı. Həm bəzi şəxslərin köşkünü olaraq Rusmanlı da olduğu gibi Ermənistan'da da yeni siyasətlə imkin etmək və deyək ki, öz qəfət növqələ qorumaq mümkün bir dalışmaya məcbur edir. Onlar özləri dalışmaq yapar edirlər və s. Bəzilər isə Paşinyan hakimiyyəti ola bilsin ki, bu yeni siyasətlə mühəmmə olaraq dalışmaq yolunu dalışmaq. Təşəkkür edirəm və Gürcistanla davam etmək istəyərdim. Və Turab müəllim, mən bayaq da qeyd etdim. Gürcistanda keçirilən çaxnaşmalar, aksiyalar zamanı Avropa parlamentinin nümayəndələri də iştirak edirdi. Bunu necə açıqlayarsınız? Bilirsiniz, Gürcistanla bağlı məsələ artıq o qədər açıqdır ki, artıq tərəflər
imitasiya gəlməyə böyle ehtiyaç duyurlar. Yani evvelen belki de yükseldeki mühendis ve iktidar paydaların yerinden bu yer kent uçması baş veriyor. Yani bu sebeple Çin bir tarafta, diğer tarafta Avrupa. Bu çünkü olan birleşme arasında yükselen çekecek. Ama evvelen tarafından burada bir kompromise gelmeye çalıştılar. Çünkü Obama dönemde Sarkozy'de, Hamit Bey'in bu partiyasından destek verilmedi. Biz bu sürenin masumluğunu gerginleştirmek istemiyoruz. Ortak hükümde ortaya çıktı. Şimdi ki güvenli şöyle dedi, Kazak'a cimri diğerlerdi vesaire. Yani bir cimri mesela tanışı diyebilirler. Bunun yani Hindistan'da bu şeyle gel tarafında, bu sene alt tarafında sanki ortak şekilde her iki tarafı yakın bir kutlaklar ve bu hareket olsun gibi bir vardı. Şimdi ise bu güçleşme bir Hindistan hakimliğinde sigara edilir. Yani bir taraftan Rusya hakimiyeti mecbur edildi ki daha çok Rusya'yı yakınlaştı, Çin'le yakınlaştı ve Avrupa, Avrupa politik başına intikas etmedi, bu ne dersin? Diğer taraftan ise Gerb, Rusya'nın çöpesi kanka terapi bir şey yapmasından dayandırsın, Rusya'nın uzaklaştın ve Avrupa'nın peşinden integrasyon partisini devam ettirsin. Hatta NATO'ya ve Avrupa İttifakı'na yüzüyle bağlı mesela gündeme koyulur. Biz Rusya'na, Avrupa İttifakı'na bir namide ilişkisi verilmişti. Mesela ve alakalı. Burada da tercih etti. İktidar ve muhalefetten başka halk olmaktan aklı olarak mürbü olarak Gerb Perest ve Rusya Perest şahsı arasında bir kiralık olmuştu. Mesela Birden sayın bir şeyle özü hakimiyete temsil olur. Gençliğiyle ve Cumhurbaşkanı Partisi'nin çok önemli hakimiyetleri var ama kritik makamda bütün üyesi o Avrupa İttifakı ve Avrupa'nın tarafını ve açık şekilde diye ki ahali hakimiyeti ettiği meseleler karşısında Balkan'a çağırıyor, etraz aksiyonu çağırıyor. Neye göre çünkü özü de daha evvel Fransa ve Fransa'nın özü de Fransa bir şahsı ve Cumhurbaşkanı'nın Rusya'nın möhkemlenmesi veya Gerb'in zayıflaması istemiyor. Diğer taraftan buradaki artık Rusya'da kartlar açıldı, dağılmaya başladı. Artık hiç bu taraf da bu mövgeyi örgüt şekilde katlamak istemem. Mesela açık şekilde ABŞ muhalefete destek vereceğini, insan aksiyonlarına destek vereceğini bildirir. Diğer taraftan hakimiyet de Rusya'ya istikamet olarak da sanksiyonlarla hedefleyir. Rusya'na yardıma dolduracağını bildirir. Artık Rusya'nın Avrupa İttifakı'nın yüzyılın amcası meselesi dolduracağını gündeme gelir. Gürcistan vətəndaşlarına viza rejimi ləğvi ilə bağlı məsələlər gündəmə gəlir. Faktla Gürcistanı təhdid edirlər. Yəni hər iki tərəf açıq şəkildə öz mövqeyini ortaya qoymağa çalışır. Buna görə də müxalifət düşünür ki, hazır ki müxalifət, əgər onlar bu dəfə hansı şəkildə bir fürsət yarada bilməsələr, siyasi fürsət yarada bilməsələr, tamamilə gələn seçkilər onlar ləğv olub gedəcəklər. Çünki hakimiyyət daha da möhkəmlənəcək, siyasi mühit daha da sərtləşəcək və müxalifətin imkanları olacaq. Ona görə də onlar əvvəlcədən hazırlaşmışdılar ki, Əgər seçkidə alınmasa ki, alınmayacağını kumulurlar vardı, yəni mən də gözləyirdim ki, yekun nəticələr hakimiyyətin lehinə çıxacaq və belə halda küçə etirazlarına davam etsinlər. Və bununla bağlı da ABŞ da bu mübarizəni Gürcistan uğruna Rusiya ilə əsas həlləci mübarizə olduğu üçün etdirdilər o ifadəyə. Onlar da burada müxalifətin küçə etirazlarına dəstək verəcəklər. Və hətta seçkidə uğrunda da Polşa kimi, Parikin ölkəsinin bəzi ölkələri açıq şəkildə Təşəkkür edirəm, Turab əlim, təşəkkür edirəm, çox sağ olun, ətraflı belə şərhinizi verdiniz və bir daha xatırladım ki, bizimlə bağlantıda politolog Turab Rzaev idi və o bizə Gürcistan və Ermənistanda son günlər baş verən etiraz aksiyalarına və burada duyulan qərbin nəfəsi ilə bağlı öz şərhini təqdim etdi.